Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Əməkdar incəsənət xadimi, bəstəkar Ruhəngiz Qasımova dəfn olunub. İqaz APA'ya istinadən xəbər verir ki, dəfn mərasimində mərhumun ailəsi və yaxınları ilə yanaşı, sənət dostları, mədəniyyət və İctimaiyyət nümayəndələri iştirak edib. Ruhəngiz Qasımova Yasamal qəbrəstanlığındakı Ailə məzarlığında dəfn edilib. Allah rəhmət eləsin.